Son 10 ildə institusional investorlar arasında müsbət təsirli investisiyalar olan maraq sürətlə artır. Bu fikir Dövlət Neft Fondunun yaradılmasını 20 illik yubileyi çərçivəsində keçirilən konfransda səslənib. Beynəlxalq Maliyyə Korporasiyasının tərəfdaşlığı və Avropa Yenidən Qurma və İnkişaf Bankının dəstəyi ilə keçirilən tədbirin mövzusu müsbət təsirli investisiya, institusional investorlar üçün imkanlar və çağırışlardır. Tədbirdə institusional investorlar üçün müsbət təsirli investisiyalar bazarında ən son yeniliklər, investisiya mühiti, bu sahədə mövcud çağırış və imkanlar müzakirə edilib. Dövlət Neft Fondunun icraçı direktoru Şahmar Mövsümov müsbət təsirli investisiyaların əhəmiyyətini vurğulayıb. Fondların, ümumiyyətlə investisiyaların yalnız gəlirli olması şərt deyil, eyni zamanda həmin investisiyaların inkişafa təsiri və müsbət təsiri haqqında artıq bütün industriyada danışılır. Və biz hesab edirik ki, bu beynəlxalq konferans ümumiyyətlə bu sahənin inkişafında böyük bir rol oynayacaqdır və bütün dünyada investorlar tərəfindən həm deməli mənfəətli, gəlirli investisiyaların həyata keçirilməsi, eyni zamanda da müsbət həmin investisiyaların müsbət təsiri nəzərə alınacaqdır. Beynəlxalq Maliyyə Korporasiyasının vitse-prezidenti Hans-Peter Langs isə qurumun son 60 ildə gördüyü işlərdən danışıb. Fəaliyyət göstərdiyimiz sahələrdə tərəfdaşlarımızla birgə sosial və ekoloji mənfəət naminə investisiya qoyuluşunun etimad və şəffaflığını artırmaq üçün həyata keçirilən səylərə rəhbərlik edirik. Hazırda artan sayda investor və şirkətlərin cəmiyyət üçün müsbət nəticə əldə etmək istiqamətində öz biznes modellərini və investisiya strategiyalarını uzlaşdırmaq niyyətlərini görməkdən məmnunuq. Dövlət Neft Fondu inkişaf etməkdə olan iqtisadiyyatlardan Beynəlxalq Maliyyə Korporasiyasının vəsaitlərinin idarə edilməsi şirkətlərinin aktivlərinə investisiya etmiş ilk investordur. Konfrans 6 sessiyadan ibarətdir. Sessiyalarda müsbət təsirli investisiyaların mahiyyəti, onların maliyyə bazarları və alətlərinə təsiri, eləcə də digər mövzular müzakirə olunur. Konfransda müxtəlif qurumlardan 200 ədək nümayəndə iştirak edir.